Strateji tərəfdaşlıq nizamnaməsinin hazırlanması ilə bağlı işçi qrupun yaradılması haqqında mən və Prezident Tramp tərəfindən tarixi sənədin imzalanmasından sonra Amerika şirkətləri ilə bizim əməkdaşlığımız heç zaman olmadığı qədər intensivləşib. Biz demək olar ki, həmin sənədi yeni strateji tərəfdaşlıq xəritəsini yekunlaşdırırıq və ümid edirəm ki, bu növbəti ay baş tutacaqdır. Bölgə TV xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev Davos Ümumdünya İqtisadi Forumunun illik toplantısı çərçivəsində Azərbaycan rəhbərliyi ilə Səhər yeməyi adlı tədbirdə müxtəlif ölkələri təmsil edən biznes nümayəndələrinin suallarının cavabında deyib. Məlumat mərkəzləri, süni intellekt, bağlantı, enerji və bir sıra digər sahələrin həmin xaritəyə daxil edildiyini diqqətə çatdıran Azərbaycan prezidenti bildirib. Biz avqustun 8-dən etibarən Vaşinqtona və digər şəhərlərə artıq 4 nümayəndə heyəti göndərmişik. Onların hamısı yaxşı nəticələrlə geri qayıdıb və hesab edirik ki, biz ABŞ ilə yeni mərhələyə qədəm qoyuruq. Siyasi, iqtisadi, enerji və hətta müdafiə sahəsində. Bu Azərbaycan üçün Amerika Birləşmiş Ştatlarından birbaşa sərmayə cəlb etməkdə böyük imkanlar yaradacaqdır və ümid edirəm ki, bizim Avropalı tərəfdaşlarımız bu məsələdə geri qalmayacaqlar. Rəna Rövşənqızı, Bölgə TV.